Qarabağ ilmələrdə layihəsi bir sosial layihədir və bu sosial layihə bütün ölkəni əhatə eləyəcək. Hər kəsə bu xalçaya gəlib bir ilmə vurulması təklif olunacaq. Müharibədə hər bir Azərbaycan insanının, hər bir Azərbaycan fərdinin kiçik də olsa, böyük də olsa rol olub və biz məhz bir yerdə dəmir yumruq kimi birləşib bu qələbəni qazanmışıq və bu qələbənin, bu nailiyyətin bir nümunəsi kimi biz Qarabağ xalçasını təqdim edirik. Çox gözəl bir layihədir və inanıram ki, çox uğurla da başa çatacaq bu layihə. Bizim kreativ komanda, rəssamlar Azərbaycan əsas xalçalarımız, Qarabağ xalçalarımızdan biri Çələbi keşnəs əsasında müasir keşnə Xarı Bülbül çiçəyi ilə birlikdə belə bir keşnə yaradıldı. Azərbaycanın müxtəlif bölgələrinə səyyar formada daşınacaq bu xalça artıq oktyabr ayının birindən yola çıxır, müxtəlif bölgələrdə olacaq. Bizim bütün regionlarda işləyən xanımlar layihə gedişində həmin rayonlarda insanlara həmin xalçanı toxumağa kömək göstərəcəklər. Bu xalça Azərbaycan Milli Xalça Muzeyinin Şuşada fəaliyyət göstərən filialda nümayiş olunacaq və bəlkə də sonra eksponatımıza çevriləcək. Qarabağ xalçasının insanlar tərəfindən toxulması və onların enerjisi, onların əllərinin istisi o ilmələrə dəyibsə, o xalça tarixdə qalacaq. Bu adi bir xalça deyil. Bu xalça Azərbaycan xalqının zəfər bayrağı kimi ucaldıla biləcək bir xalçadır.